Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin mətbuat xidməti Niderland Krallığının parlamenti tərəfindən qəbul edilmiş qərəzli qətnamələrə münasibət bildirib. Xarici İşlər Nazirliyinin münasibətində son dövrdə Niderland Krallığının parlamenti tərəfindən Azərbaycan əleyhinə həqiqəti əks etdirməyə və tam qərəzli qətnamələrin qəbul edildiyi bildirilir. 7 oktyabr tarixindən etibarən Niderland parlamentinin Nümayəndələr palatası tərəfindən bölgədəki vəziyyətlə bağlı qəbul olunmuş 11 qətnamə birtərəfli xarakter daşımaqla əsassız və qərəzli iddialarını əks etdirmiş, açıq anti-Azərbaycan və anti-Türk mövqeyi sərgiləmişdir. 17 dekabr tarixində qəbul olunmuş Dağlıq Qarabağa humanitar yardımın göstərilməsi ilə bağlı qətnamədə yenidən həqiqət təhrif olunur, Azərbaycan və Türkiyəyə qarşı əsassız iddialar əks olunur. Niderland parlamentinin bu qətnamələrini qət liyətlərə rədd edir və ölkənin Nümayəndələr Palatasını birtərəfli mövqeindən əl çəkməyə və qərarlarında beynəlxalq hüququn norma və prinsiplərindən çıxış etməyə çağırır. Niderland eləcədə parlamentləri qərəzli mövqe nümayiş etdirən digər Avropa dövlətləri ədavəti alovlandırmaq yerinə 10 noyabr tarixli birgə bəyanatla bölgədə yaranmış yeni təhlükəsizlik və əməkdaşlıq çərçivəsini dəstəkləyərək bölgə ölkələrinin sülh, sabitlik və tərəqqi şəraitində inkişafına töhfə verə bilər.